Seçkilər də 1 sentyabrda 22 saylı dairədən bu təbliğat deyil dəyərli izləyicilər. Yox, biz imzamızı vermişik burada. Gizli bir şey yoxdur. Mərkəzi Seçki Komissiyasında imza vərəqləri adımız var. İmza vərəqələrimizi almışıq. Tamamilə seçkilərin mahiyyətinə uyğun danışırıq. Biz proseduranı müzakirə eləyə bilərik. Amma mən hər hansı bugün vədlər, kampaniya aparmıram. O bir gerçəkdir. İmza vərəqələrini götürmüşük və bugündən artıq bizim hərəkatın üzvləri imzalarını yığmaqla bağlı ərazilərdə öz işlərini görürlər, seçicilərlə. Onu bilirəm, yazmışsınız. Kimlər var sizdən başqa, tanınmışlardan kim var? Valla, mən tanınmış bilmirəm nəyə deyirsiniz. Hər hansı bir tanınmamış ama. Cəmiyyətin tanıdığı adam. O cürə açıqlamalar verə biləcək adamlar ola bilər ki, seçkidir. Biz onu da ciddiyə ala bilərik. Onun da onun fikir və dünya görüşünə nə qədər bizimkindən uyğun gəlir, ona uyğun cavab veririk. Bilirsiniz ki, mən məfkirə və fikir adamıyam. Türk ailəsini hədəfləyən bir siyasətin içərisindəyəm. Belə bir siyasətə saxtakarlıq etməyən, gerçək, onun uğrunda mücadilə aparan adaylar olarsa, mən onlarla bağlı hər hansı bir mövqe sərgiləmərəm. Əksinə, bizim hədəflərimiz uyğun olduğuna görə onlara hətta dəstək verə bilərəm. Fikir dəstəyindən söhbət gedir. Yəni çəkilə amma, bilərsiniz geriyə? Yox, niyə geri çəkilirəm bəs ki? Necə? Yarışa xalqa müraciət edirəm ki, siz qərar verin ki, bu haqq kimə qazandırırsınız? Mən hesab edirəm ki, Azərbaycanda Türk ailəsinə inteqrasiya uğrunda mücadilədə mənim üstümdə kimsə yoxdur, Sayın Cumhurbaşqanımız İlham Əliyevdən başqa. Çünki onun bugünkü davası, mücadiləsi hər kəsin gözü önündədir. Bəli. Mən onu müzakirə etməyin də və onunla bağlı nəsə deməyin fikrində deyiləm. Amma onun dışında kimsə deyənməz ki, Türk ailəsi uğrunda mücadilədə mən Cahandar bəydən bir addım irəldəyəm. Bunu deyə biləcək siyasətçi yoxdur. Və bugün elə bir tanım yarışda iştirak edən adam da yoxdur. Ona görə mən bu yarışı hər hansı bir rəqibim olmadığını düşünürəm. Rəqib Türk ailəsi uğrunda mücadilə aparanı daha güclü biri məndən yarışa girərsə onunla olar. Uğurlar arzu edirəm sizə. Qeyd edeyim ki, amma bəzi adamlar hələ Yeni Azərbaycan Partiyasının namizədlərinin açıqlamasını çox qəribə, Zahir bəy, mən bunu istəyirəm, ürək ağrısından deyirəm. Azərbaycan partiya rəhbərləri bir çoxsu öz partiyalarının adından Mərkəzi Seçki Komissiyasına partiyanın namizədlərinin siyasını veriblər, özləri yoxdur. Birinci, ikinci adamların adını yazmayıblar və onlara sual veriləndə ki, siz niyə adınızın partiya siyasında yazmamışsınız? Deyiblər ki, biz Yeni Azərbaycan Partiyasının adaylarını gözləyirik. Və eyni zamanda bütün tanınmış, mən üzvü olan özünü müxatibət adlandıran, bütün televizyonlarda gür-gür-gürləyən, demək olar, %99 adamlar var ki, onlar adaylıqlarını irəli sürməyiblər. Yeni Azərbaycan Partiyasının mövqeyini gözləyirlər. Çox qəribədir. Hətta böyük əksəriyyəti, bəlkə də hamısı bugün Yeni Azərbaycan Partiyası rəhbərliyinə, Prezident Aparatının məsul şəxslərinlə dialoqa girirlər ki, mən hansı dairədən verim, mən hansı dairədən versəm mənə yaşıl işıq yandıra bilərsiniz, bu cürə seçkim olur. Azərbaycan seçkilərinin bugünkü taleyini və seçkinin mahiyyətini kölgələyən elə bu adamlardır. Davranışlarla bunlar əslində seçkinin ilk gündən mahiyyətinə zərbə vururlar. Belə adamlarla Azərbaycanda seçki mi keçirmək olar? Belə adamlarla Azərbaycanda demokratiya mı qurmaq olar? Bunlar nəyin uğrunda mücadilə aparırlar? Mən onu anlamıram. Hətta bir tanınmış şəxs götürüb qeyri-hökumət təşkilatlarının rəhbərlərinin adından Zahir bəy, Yeni Azərbaycan Partiyasına müraciət elətdirib ki, Yeni Azərbaycan Partiyasının siyasına mənim adımı yazın. Ooo, biabırçılıq. Dünən də mən onların birindən söhbət elədim, Novella xanımın adı keçirdi orada. Dedim ki, Novella xanım, bu nə biabırçılıqdır? Bizim Novella xanım. Hə, ki, siz imza atmışsınız, müraciət eləmişsiniz. Hətta deməyə dedi ki, Canlar bəy, mənim adımla rəsmən bəyan eləyə bilərsiniz ki, Novella xanım bu adımı belə bir müraciətin olmağını qətir rədd edir. Və belə bir təşəbbüsdə bizim adımızın da alınmasını ürək ağrısından dilə gətirir və belə bir adına mən Yeni Azərbaycan Partiyasına müraciət elətdirirəm, xalqı ayağa qaldırıram ki, Yeni Azərbaycan Partiyası siyasi tutanda, siyahı tutanda mənim adımı yazın. Belə seçki olur, belə namizəd olur, belə Azərbaycanın imicinə zərbə vurulur Zahir bəy.
Bu artıq bu başdan Azərbaycan dövlətinin dövlətin təməl prinsiplərinə qarşı çıxmaqdır, onu aşağılamaqdır, mahiyyətini dəyişməkdir. Hələ biri də açıqlama verir ki, verdirir ki, orada-buradadır keçir ki, spikerin müavini filan kəs olacaq. Bir ölkənin parlamenti seçilmədən onun spikeri kim, müavini kim olacaq, onu müzakirə etmək Azərbaycanın dövlət mahiyyətinə zərbə vurmaqdan başqa bir şey deyilmi? Bu nə düşüncədir? Bunlar hara gedirlər? Birinci gəlin namizədlərinizi verin, partiyasını, siyahınızı verin, başda özünüzün adını yazın, dairənizi göstərin, dairənizdən də mücadilənizi aparın, sizə də kim rəqib olar, o da sizlə yarışar. Yox, yarışa bilməyədinizsə deyin ki, biz partiyamız iştirak edir, mən iştirak eləmirəm. Yoxsa Yeni Azərbaycan Partiyası adayları müzakirə eləsin, görüm hansı dairədə mənim keçmək şansım var, prezident aparatında mənə məsləhət biləcəklərimi, mən o dairədən namizədliyimi verim, verməyim, ondan sonra mən namizədliyimi verim. Bəzilər hələ yaxşıdır, deyirlər ki, 80 yaşınız var, 80-ə yaxınlaşıbsınız, namizədliyinizi verəcəksinizmi? Deyir, müzakirə edir, bəlkə mən vermədim, həyat yoldaşım verdi. Ya da ki, olmadı, oğlum verdi, qızım verdi. Mən də bir status yazdım ki, yaxşı ki, demirlər ki, sevgilim bəlkə verdi. Bu düşüncədə o adamlar var. Aydın Candar bəy, çox sağ olun, təşəkkür edirəm. Əziz dostlar, dəyərli izləyicilər, tamaşaçımızdan bir müraciət daxil olub. İstəyirəm, bunu oxuyum və görüntüləri də var.